Dünya futbolunun canlı efsanesi Diego Armando Maradona dünyasını değişib. Argentinalı veteran hücumçu 60 yaşında vəfat edib. Bugün qəflətən ürəyi dayanan Maradona ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Lakin həkimlərin müdaxiləsinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Əfsanəvi oyunçu bir neçə gün öncə beyin əməliyyatı keçirmişdi. Qeyd edək ki, Diego Maradona son olaraq Argentinanın Gimnasia ve Eskrima klubuna başçılıq edirdi. Futbolçu kariyerasında ölkəsinin Argentinos Juniors, Boca Juniors, Newell Old Boys, İspanyanın Barcelona, Sevilla və İtalyanın Napoli komandasının formasını geyinmiş forvardın klub yarışları səviyyəsində əsas uğuru məhz Neapol təmsilçisi ilə bağlıdır. Yığmada 91 oyun keçirmiş Maradona 34 gol vurub. O 1986-cı ildəki Dünya Çempionatının qalibi, 4 il sonraki Mundialın isə gümüş mükafatçısı olub. 2008-ci ildən məşqçiliyə başlayan Maradona 2008-2010-cu illərdə Argentina millisində rəhbərlik edib. Kamil Əmirli, Baku TV.